Ana, ana, sən bir bu şəkillərə bax. Qəşəngdir, hə? Xoşuna gəlir? Çox qəşəng alınıb. Alması da var. Eşidirəm, bacıcam. Sənəm, necəsən? Sən yaxşısan, bacıcam. Səsin niyə belə gəlir? Ardasan, bizə gələ bilərsən. Salamatlıqda. Nə sözümü yaxşı hiss eləmirəm. Təcili yardıma zəng eləyirəm, düşə bilmirəm. Bacı, sən hərəkət eləmə, uzan. Mən bu dəqiqə çıxıb gəlirəm. Əgər yanında su varsa, biraz su iç. Yaxşı, tez gəl. Yaxşı, oldu. Gedək. Kəmran, tez ol, gedirik. Hara gedirik? Bibingilə, gedək, tez. Bax, belə. Qutardı. İndi ağrın keçəcək, bacıcan. Oğlum, sən ged o bir otaqda oyna. Bibin özünü yaxşı hiss eləmir. Ay. Çox sağ ol. Yaxşı ki, gəldin. Dəyməz, bacıcan. Ac deyilsən, nəsə yemisən? Yox, mən ac deyiləm. Elə biraz olar yemişəm. Birdən-birə belim ağrımağa başladı. Təcili yardıma zəng elədim, cavab vermədilər. Sonra yadıma düşdü ki, gəlinimiz də həkimdir. Hə, yaxşı eləmişsən. Ürəyin nə vaxt istəsə, məni çağıra bilərsən. Sənə bir söz deyə bilərəm. Nə deyəcəksən? Buyur, de bacı. Mən əvvəllər deyirdim ki, qalibi bir həkimlə evləndirəcəm. Doğrudan? Doğrudan. Deyirdim ki, atama baxar. Biz xəstələnsək, bizim də qayğımıza qalar. Yəqin o vaxt Allah sənin duanı eşidib də, bacıcan. Hə, yəqin ki, elə olub. Yaxşı, bəs bu belə ağrısı birdən-birə hardan çıxdı? Deyirəm, bəlkə sabah həkimə gedim. Sən get bir müayinə olun. Əgər nəsə müalicə yazsalar, mən özüm sənin müalicənlə məşğul olaram. Sən bir buna baxı. Dua elə ki, bircə heç nə çıxmasın. Dava dərmanı görən gözüm yoxdur. Allah eləsin, yaxşı olsun. Əslində, hamilə qadınlarda uşaq böyüdükcə bu cür bel ağrıları olur. Oy. Hə, elə məndə də Kəmranın 6-cı ayında ağrılar başladı. Bacıcan, mən gedim çay dəmliyim. Sonra oturub rahat söhbət eləyərik.